Dedik ki, aparıb onun başını kəsdilər. Qabrığa üstünən kim ciyarı partlayan, kim bir nəfərimizin apardılar, iki ayağında kəsdilər. Bu arxa dişlər çox möhkəm olur da, qabaq dişlərlər. O dişin dördü birdən düşdü. Bu kombinatoradan dörd nəfər qaçdı, don ikisi minya düşdüyümdü. İkisini tutub gətirdilər. Bu iki nəfəri də düvədə öldürüblər o xan kəndində. Limonat butulkaları ilə uşaqların başında elə bil ki, qoşunağara çarardılar da. Mən Əhmədov Firuddin Mahmud Ərəoğlu Göyçəhər Universitetində yaşayıram. 1988-ci ildə hərbi xidmətə keçmişəm. 1990-cı ildə hərbi xidməti başa vurub öz vətənimə qayıtmışam. 94-cü ildə Qarabağa könüllü olaraq getmişəm. Kəlbəzər döyüşlərində yaxından iştirakımız olub. Qanlı qadalı günlər idi. Ordumuz çox gözəl nailiyyətlər əldə edirdi. Bir gün bizi Zol yolu deyilən yüksəkliyə yola saldılar. Prikazımız oldu ki, Zol yolundan ermənilərin böyük bir kolon hissəsi keçəcək və biz o yolu bağlamaq üçün ora yola düşdük. Üç günlük yol gedəndən sonra biz ora gedib Söyüklü deyilən kənddə firma yataqları var idi, orada cəmləşdik. Uşaqların 250 nəfər heyətən demək olar ki, 30-40 nəfəri ağır qızdırma içində idi. Heç bir maddi təminat olmadı ona görə əmr olundu ki, geri qayıtmaq lazımdır. Geri qayıdanda biz güclü qar yağdı. Güclü qar yağdı, bütün yol ilis hamısı ilə ağı örpəyə büründü. Neçə şəxsiyyət edir? 250 şəxsiyyət etmişdi. Hə, ondan bir 30-u qaldı o firmada. Sən onların heç bir daha taqəti qalmamışdı yerimə. Qayıtdıq. Bəlamız orada oldu ki, mən komandir batalyonu qayıdarsan, Sib şəkilində dağ üstü yolda gəlirik. Sürüşərək onlar dəriyə getdi. Komandir batalyonun Allah ölübsə qəni-qəni rəhmət eləsən. Qara günlərimiz orada başladı ki, Anuşov Firuzu biz itirdik. Komandir rota sürüşdü getdi dəriyə. Bələdçi də düşdü dəriyə. Gəlib bir elə bir yerə çıxdıq ki, stadionu oxşayan bir plaşat qəyə çıxdıq. Bu şey komandir yox, bələdçi yox, heç kim bilmir, hara gedəcəyini bilmir. Hərə bir tərəfə dağılışıb gedir. 6 nəfərlə gəldik biz Kəlbəcərin Cəmirli kəndinə çıxdıq. Həmin kətdə 10 gün mühasirədə qalmışıq. 10 gün 6 nəfərlə mühasirədə qalmışıq. 10-cu günü uşaqları mən şəxsən orada Keşbiyyəsiz Odin komandiri vəzifəsində idim. Çıxartdım uşaqları, o 6 nəfəri gəldik Teçəqaya kəndinə. Qarın üstündən para pikarnı çörəyə tapdım. 6 nəfər arasında onu bölüşdürüb, 10 gün ərzində gördüyümüz çörək olub. Gedik gəldik Teçəqaya kəndinə. Burada da baxdıq ki, oba köçüb yurdu qalıb. Bütün produktlar hamısı yerində canlı qüvvə yoxdur. Amma biz əməliyyata gedəndə belə bir göstəriş vardı ki, biz sağ cənaqdan gedirik, sol cənaqdan təminat bizi çatdıracaqız. Pehota. Hə, Mütfəqot Azərbaycan nə bilim eynə. Quru qoşunlar, ay sağ ol. Bir gecəni qaldıq orada, səhəri gün Ağdaşdan Həsrət adlı oğlan vardı. Bu 50 cümağa gedəndə bunağa dedim, balonu da götür, çay qaynadıq. Və də bu
biz tam kimi yerdə qaldıq biz izə. Oradan çıxıb bir 10 metrə getdiyindən qaçdığı biri oldu. Mən nə oldu? Deyir, avtomatla, yox, mən pilomiyotun atırlar, yuxarı təcək aydan vura bilmərlər. Və dedim, axşam bizimkilər orada olub, nəcə sən indi onlar atdı oradan. Yığışdırdıq 5 muşuqları, tez adama 2 bukanka çörək, 1-2 kilo pəsıq, xozbört, çıxdıq Bozlu kəndinə. Bozlu kəndindən baxdıq ki, pexota gəlir, qanlı kətdən üzü bəri tökülür pexota. Mən özümüzcilərə bənzətdim ki, bizim canlı qüvvə oradan hərəkət eləməliydi, mabitəm. Dedim, nə var, deyə gəlirlər. Heç demə, bunlar ermənilər olanmış gəlir. Gəldik, ən maraqlı an budu ki, mən hələ də özüm özümdə onun aid edə bilmirəm. Biz Təçəqaya kəndinə çatanda aralı, biz 500 metrə məsafədən gördüm, Uaz başlığın gəlir. Mən uşaqlara dedim, siz gedin qaldığımız evə, mən boğazı saxladım, soruşum, görüm, anı bəs canlı qüvvəmiz, hara gedib bu millət? O oğaz yeri mənə oğazı olub. Mən o vaxtı bu maşın nömrələrindən başım çıxmırdı, seriyalarına. Nə qədər işarə verdim ki, oğazı saxladım, soruşam ki, hanı bəs bu canlı qüvvə? O oğaz mənə heç bir məhəl qoymadı, gəldi böyrülmə, keçdi, getdin. Elə biraz onu kisə dedim ki, nə olar bir söz demək də yəni günahdır. Qoydub qaldıq çətdi, səhəri kəndi tərs elədi, çıxdıq Bozlu kəndindən. Bozlu kəndindən döndük, Susulluq kəndinin istiqaməti var, iki kəndin arabı. Orada bizim artıq bir 200-ə yaxın maşınımız yanırdı. İki gündən qabaq yandırılmış maşınlar. Maşınları mən görəndən sonra öz aləmimdə fikirləşdim ki, bu nə tər ola bilər, bu maşınlar niyə yansın burada, bir də bunlara qoyub keçsinlər. Oturdum, bir sigərə çəkdim, çox fikirləşdim ki, yox, burada nəsə bir anlaşılmamazlıq var. Hə, dedim, ay uşaqlar, bax, o 10 günü mən sizi gətirib bura çıxartmışam, o şey mən heç nə, başa düşə bilmirəm, bu nə tər ola bilər bu iş. Gedə sizcə oturalım bir məsləhətləşən, hara gedəyim biz belə? Heç bir əlaqəmiz yoxdur, 10 gündə heç nədən xəbərimiz, heç nədən yox. Bu uşaqların içərisində başqa rotalardan olan uşaqlar, Sumqayıt uşağı, Natiqdadır. Bu da birinci batalyonda, keşfiyyat uşağı olub. Bu mənə deyir ki, Fədə, gəl biz bu yarğanla gedək, üzü biz gedib toğana istiqamətlə çıxacaq. Dedim, Natiq, bilmirəm, tanımıram, ara gedib, buradan bizə təcəb çıxmışıq. Bir nəfər də heyət üzvündən var, onun adı yadımdan çıxdı. Bir səfər idi, sahil idi, belə bir adı var. Bu dedi, yox, hökmən biz Yanşaq kəndinə getməliyik. Dedim, ay uşaqlar, mən bilmirəm, ara getmək lazımdır, mən rüy başım işləmir. Hə. Nəsə... İstiqamət götürdük Susuz kəndinə doğru. Susuzluq da deyirlər, Susuz kətdə deyirlər. Əndi orada yaşayanlar yaxşı bilir, dağınadır. Elə bil ki, Ağsu Pirovalı kimi ağaçlarda yarpaq yox, görünkür da yuxarıdan gidi, 6 nəfər gəlir. Ermənilər də bizə Susuz kətdə gözləyəcək, tam yaxınlaşsınlar. Ermənilərlə bizim ara məsafəmizə 50-60 metrə qalmış üstümüzə güllə yağışı yağdı. Güllə yağısı yağdı. Bu Bakıdan deyən oğlan ki, hökmən bir susuzluğa deyilir, bu qabaqda deyilir. Bunu vurdu ermənilər. Bu yıxıldı, səpələndi yolun qırağına ki, bir mövqeyi tutaq. Biraz aralandıq, bir nəfərimiz yəni orada şəhid oldu. Səpələndi o susuz kəndə. Deməli, evlər var, bir-biri ara məsafəsi. 20 metrə, 30 metrə. Burada indi nə lazımdır? Bütün bizim üç tərəfdən belə mühasirə alıblar bizi. Bir ev var bunun arxasında, bir çox çala deyək də, bir tutmur bunu güllə. Dedim, buradan
o evin də arxasına keçmək üçün bir-birimizi prikrovat edək. Yoxsa mümkündür, burada aralana bilməyəcəyik. Atışmağın başladıq. Bu Natiq dediyim oğlanla bağdaşdı Əsrət. O birisi evin arxasına keçdi. Sonra onları oradan itirdim. Nətər onlar yüllə atmadı, izləmədi. Bu birisi ermənilərlə biz atışmada. Gülləmiz də azdı. Hərəmizdə siftədən elə bir-iki mağazin patronumuz olub. Vura bilmirlər. Atırlar bizi, evin çox arxası çökəkdir, vura bilmirlər. Daşlar səpələnir üstümüzə. Onlar bir dəfə qrantamyotla mərmisi ilə atdılar evin bəhatəsin. Vurdular. Elə bildim ki, başım üstümdədir. Özümü o qədər yüngül hiss edirəm ki, dəhşət dərəcədə özüm də mat qaldım. Bu nə deməkdir? Bu nə olan şeydir? Çağırdım güllələrimi. 3 dənə gülləm almışdı. 3 dənə gülləm alıb. Dedim uşaqlara ki, bunun biri mənim, ikisi hərəsi bir erməni. Gülləri yığıb darağa. Erməniyin biri o qədər qalxdı, alçaq azı vardı. Olan yüksəkdir, yündürdə. Belə bir belə cəhətdən görürüm onu. Baxdı belə ki, görüm də bunları uğruğu bilir. Yatdı aşağı, dedim mən bir də qalxanda atdım onu sinəsinin ortasında. Mən avtomatım 5.45 güllə atırdı. O güllələrdə adi müəllim yarpağa dəyəndə istiqamətində əsir. Nəyəcə bir çubuğa dəyəsin. Atdım onu sinəsinin ortasından bir yatdı aşağı. Dedim birini vurdum uşaqlar, qaldı bir gülləmin. Birini də vuram boşsa özümün. Elə bu demişdim. İkinci mərmə açıldı bunlardan. O nə tər partlayış oldu, özüm də hələ də onun beynimdə fikirləşib başa düşə bilmirəm. Ki, ondan sonra gecə oldum mən. O mərmi lap çox yaxınımızda partladı. Ayağımı deşmişdi, davanımı, dizimin qəlbəsi. Bir də aylanda gördüm ki, ermənilərin içindəyəm də. Haradasa bu hadisə oldu, sabah-sabah 11-də. Axşam hava qaralan vaxtı hiss elədim ki, uca ermənilərin içindəyəm. Və yəni, bizi tutublar. 3 nəfər, 2 nəfər itirdim o cəhddə. O dedim, atışma başladı, dedim ki, içindən o birisi evin dalını. Onlar oradan keçdi, o da necə oldu, bilə bilmədim. Qaldım 3 nəfər. Birində siftə atışmada ilə, üçündə güllə yağısı yağdım da şəhid oldu. Hə, bunların içərisində deyəm, 3 gün bizi saxladılar. Kəlbəcərdə o susuzluq kəndində. Yox, elə için biz qızlağa səndələn, elə üçün əpər. Bir dəfər mən. Sonra Primorskudan gətirdilər, Ağa Səfər adında biri olan Primorskudan. Hə, o bizdən elə iki gün sonra onu tapıb gətirdilər. Biri Ağa Səfəri idi, biri də Qazax rayonunun Səməd Vurulunun kəndində. Şairimizin kəndində, yadımdan, daş sanahlı kəndində, yadımdan üçün. Və biri də bu kəndində. İki onları gətirdilər, 3-5. Sonra elə biz genə bir-iki nəfər tapdılar, getdirər nəsə. 3 gündən sonra bizi gətirdilər, Kəlbəcərin, elə bilərəm, Şorbulaq kəndi var, Şorbulaq. Şahbulaq Ağdamında, Şorbulaq Kəlbəcərin kəndidir. Gətirdilər oraya. Onu getirdiler, orada bizi video kamera ile çektiler. Orada bizi getirdiler, pas avtobusu ile geldi ona. Ben de Qabağ sidinlikdə oturmuşam. Elbəri bir deyicə, Qarabağ sidinlik bizim, bilmə, elbette bizimdir. O mənə yumruq nazardan vurmadı, avtomatın qundağın arxası ilə vurdu. O epizodda televiziyada çox gedib, bu sujetlər var. Saqqal burada. Bu tərəfim təmiz qapqara oğlu da. Hə. Dedim, əlbəttə bizim. Qarabağ dedi, sizin də bizim yerlər. Azərbaycanda. Mən də əlbəttə qanışam bizim də Qarabağ. Bu da avtomatın belə qundağın arxası ilə orada. O gecəyən qaldıq orada. Orada bizim rotamız olmuşdu. Hər belə bir kis Sancas rotası deyə həmən cəddə qırmış deyirəm əlindər onları, yararları. Hər heç də da yaxın uşaq qırılmışdır orada. Hə, biz ora gələn günündə bir gün əvvəl
bir gün əvvəl bir nəfərində Bakıda neydi bilmədim, adı faminəsi nədir, Bakıdan olmağını bilirdim. O orada bizdən qabaq olanlar dedi ki, aparıb onun başını kəsdilər. O oradan onun başını kəsdilər. Bir gün orada qaldıq. Sonra bizi gətirdilər Ağdam Karyer Qasımın türməsi deyirlər, ora türməyə gətdilər bizi. Vallah o nə bilim, danışmanın qutarancı deyir, o döyülməyin sahi hesabı. İnan ki, bizi ən pis o Şurubulaq kəndinə gətirib döyüldülər. Bizi daha heç kim tanınmaz haldaydı hamı. O sujetlərə baxanda insan özü özünü tanımır. Nəinki onu qıraqdan kimsə tanıyır. Özü fikirləşmirlər ki, ölər, qalar. Bax, bunu fikirləşən yoxdur. Nə gəlirsə vururlar da, baxmır başı da, gözü də, əli də. Çox dedikcə, qabrıqa sunan kim ciyarıb başlayan kim, əlbət, hamısı faqlardımlar. Gətirdilər bizi Karyer Qasımın türməsinə. Orada bizim paltarlarımızı əynimizdən aldılar. Köyünü paltarlar verdilər. Hərbi formanı çıxartdılar. Köyünü elə öz formalarından verdilər. Də geyilmiş. Burada da bizi elə bir qanımıza qaytar edirlər burada. Bizim orada az qaldıq. Orada bir iki saat qaldıq cəmi. Bizi ora gətirən erməni getdi ki, yazdırsın, pozdursun, ha, nəsə bizi. O qayıdıb gəlincə bizi burada öldürüb atlar elə. O gəldi elə o özəlincilərlə dalaşdı ki, siz insan deyirsiniz, belə insanlıqla olmaz. Oradan da bizi gətirdilər Ağdamın keçmiş Sovetlər dövründə olan milis elə bir həyəti olub, milisiyanın həyəti. Orada bizi 7 gün saxladılar. 7 gün. Orada bizi vuran döyən olmadı. Orada bir nəfərimizin apardılar. İki ayağında kəsdilər. Yəni, don vurmuşdu. Don atmışdı. Orada da ki, heç bir şərait yoxdur. Heç bir şərait yoxdur. Həkim, əgər o həkimdirsə, əgər o həqiqətən də o Hipokrat andı içibsə, İstəyir erməni, istəyir müsülman, fərq eləməz. Onu vicdanı gərək o Hipokrat andını unutmaya. O həkim səyir. O həkim gəldi, dedi ki, bir nəfərimizə, qapqara yanıb gedir, çürüyüz, topuqacan, o qırsadcə topuqda yuxarı. Allah, nə idi ona da, səfər idi, nə idi, yadımdan çıxdı ona da. Dedi ki, bax, sənin ayağın gedir əldən. Bunu mən kəsə də bilərəm, kəsmə edə bilərəm. Şəraitimiz yoxdur, amma əlas yoxdur. Mən Hipokrat andı deyişmişəmsə, əlimdən gələn eləməliyəm. İnanın ki, onu əyəqin biz odun kəsib doğrayan kimdə, heç bir tafot, heç bir şəraitsiz bir damda fikir verin, nə cür, nə zulümlə, narkoz yox. O forma amputasiya olundu, onun iki əyəqi də. Yox, yox. Elə bil ki, burada biz qalırıqsa, bir 50 metrə boyunda başqa bir, buna baxanda münasib yer vardı, orada amputasiya oldu, bir intervat elədi, nə vardı, cəqəf qoydu bizim yanımıza. Elə heç bir şəraitsiz polda yer. Yox, yox. Amma bilirəm ki, heç bir şəraitsiz, narkozsuz, bu nə deməkdir, indi siz yaxşı bilərsiniz. Hə, hal özündə idi. Hə, evir, amma o həkim tapçırdı ki, birdən onda şiddətli ağrılar zadılar, tez mənə xəbər eləyin. 3 aydan sonra o yararsız insanı nəyə saxlayırlar orada, onu dəyişdilər. Bizi oradan gətirdilər. Xan kəndində İviş deyilən izolyatordu ora, 3-cü mərtəbəyə. Ay Allah, 10 gün, 10 gün aç susuz insan nə qədər döyürlər, nə qədər işləncəyə məruz qalar. O qədər bizi gəzirə bunu işlədirlər ki, piyada peşqol. Bir 10 gün bizi döyüldülər, öldürüb atdılar bizi. KGB gəlir, dapros edir. Onlar o insan döymür. Spesnaz dalıcan gəlir, vəssalam. Səhərə qədər yat söhbət yox. İşə 10 gündən sonra danışığı diyandırdılar. 10 gündən sonra. Ən çox da bədbaxtı öyləm mən olmuşam. Saqqal burada. Deyir ki, neçə gün uğraşmışsan? Deyirəm, 3 gün. Hə,
Çetir batıplar dağın tepesine bizi ben de içeri tanırım. Sizce biz ne tutup? Ben ne terdiğim çeşmesi oldum, komandör olmuşum demeyi olma. Birincide düşmüşem, gelenme bile düşmüşem. 10 günden sonra Slavik deyilen bir afiser vardı. Onların klavlı komandosu dedikleri oğlu Samvel Babayan'ın halası oğlu. Bu geldi üyeyse onudan ne bileyim 10 nefer yoksa 9 nefer işletme uşağı apardı Xocalı'ya. Xocalı'da anbar vardı Qiseyim 10 heyetinde işletme için. Mən bu uşaqlar bir iki gün gidenden sonra o Qızılağaçdan olan nəzər xahiş edib Slavik'den ki bəs Fediyanda içeriden götürən ölməsin. Daha doğrusu yaxın nəfəslərdə mən çıxsın haviyyə hiç olmuyor. Yani benim birinci gün işe çıkmam bu form olub ki getirdiler mənim de o uşaqlarla onlar istedi mənim istemeye halım yok idi. Elə otur bir tərəfdə Rizbi çölə çıxdı təmiz haviyyə çıxdı. Bir de olub. En pis formlarımız ay Allah. Ay, bizi apardılar. Apardılar demeli. Onlarda komendatura deyilen yer vardı. Komendatura. Orada mən de apardılar. Orada iki nəfər edik. Famil vardı. Famil. Bakıdan Əhmətdən. Qarabağday bir salam şahid. Bu da vardı. Apardılar biz oraya. İnan ki, o ne bileyim, ömür boyu onu döyüldüğümden 10 kat bize orada işlerinde verdiler. Döymek ne bileyim, yatmak söhbəti yoktu da. Gündüz ne istedir, istedir. Ciddi sayara kadar da döymek. Yemek hissine ne bileyim, türmede yiyilen yemek ondan kat kat üstün olursa, ya da neyse tapıp verirlerse bu oyunu. O burada esas oraya çatmamışam. Hələ o buğda qurğut deyirlər onun adına. Xırda buğdalar olur. O qardağalı qorumda partlayır, açılır. Bu buğda, bu növ buğda suda pörtlənəndə açılır, lahablı olur. Elə özləri də ondan sıyıq kimi istifadə edir. Bir bizə də ondan verirlər. Qardaş, bu vaqifi nə təri vurdularsa ağaçla. Bu arxa dişlər çox möhkəm olur da, qabaq dişlərdən. O dişi dördü birdən düşdü. Dörd dənə diş gününə bərkliyinə ağaçlar vurulsa, bu dörd diş elə-elə istəyirəm, tökülü yerə. İndi təsəvvür edin ki, döyülməklərin nəticəsindən də. Sonra nə təri olsa, məni o komendatoradan Qaşarda yenə ilgi səs bana çizdi xan kəndinə izafiyatıra. Uğurlu qalırdıq, elə aparı parla gəldi, istədirdilər, döyürdülər, narirdilər. Bir günlərim o komendaturadan 4 nəfər uşaq qaçdı. Həmən komendatura dediyim yerdə 4 nəfər uşaq qaçdı. Qaçmaq, həsantı, qaçmağı gerək, həll eləyə bilirsən, iş axıra bedər. Əgər mənzil başına çata bilməsən, səni tutsalar, döyə-döyə öldürəcək, ləkin orada göstərilən kimi döyülə-döyülə öləcək, tutulsa o adam. Qaçmağı gerə elə-elə biləsən ki, keçəm eləsən o tərəfə. Bu komendatoradan 4 nəfər qaçdı, don ikisini minya düşdüyündü, ikisini tutub gətirdilər. Mən orada olmamışam, yəni o iki nəfəri də döyə-döyə öldürüblər o xan kəndində. Onların abidəsi var, soyqırım abidəsi. Həmən abidənin uşaqları deyindiyinə görə onun yanında qalan o iki nəfəri düvə-düvə öldürüblər. Onun adları Vaqif idi. Yerin adı bir çaman idi, mən bilən çaman. Ən pis günüm orada oldu ki, 5 nəfər əsirlikdən qaçdı. Mən orada starş olmuşam onu. Uşaqlar hamısı bilir. Olduğum yerdən elə bir əməliyyat hazırladım ki, qaçış əməliyyatı olacaq. Qaçış əməliyyatını 3 aya hazırlamışam. Əməliyyat hazırdı. Məşinə minib gətirəcəklər bizi Füzuliyə. Oradan da qaçacaq.
Mən hamısını çirtiyoruz eləmişdim, xəritəsi cəymişdim orada. Gəldik, o elə bil maşına minib Kamazdan gələcəyik Füzuliyə. Məni çıxartdılar o 5 nəfər dəstənin içərisindən. 20 əhmətlilər olan famil gəldi, durdu mənim yerimdə. Plan pozulmadı. Bax, mən o məsuliyyəti üzərimə götürdüm. Hayıf Orucəlidən ki, Orucəli keçəndə minyə düşüb. Orucəli, dedim Orucəli, mən qurban olduğum qismətimə yazmayıbmış. Əməliyyatı sənə tapçırıram, axıra qədər icra edirsən. Uşaqların minavoy sahədən sən keçirdiysən. Əməliyyatı Orucəliyə vermişəm, Orucəli də əməliyyatı keçirdi, baxıra qədər həyata. Öz yerimizlə ermənilər arada olan neytral zonada Orucəli miniyə düşüb. Miniyə düşüb, obrisi 4 nəfər bəri keçib özümüz tərəfə. Hayır, Allah ona qəni gələ rəhmət etsin.